Kanalist xəbərə baxırsınız. 10-12 mart tarixlərində Azərbaycan Nəşriyyatlar Assosiasiyasının birinci Lənkəran kitab sərgisi keçirilib, tanınmış ədiblərin iştirakı ilə baş tutan sərgi oxucuların böyük marağına səbəb olub. Ölkənin aparıcı nəşriyyatlarının iştirakı ilə baş tutan sərgidə kitablar endirimlə oxuculara təqdim olunub. Kitab bayramında tanınmış ədiblərin iştirakı ilə təqdimatlar, imza mərasimləri, konsert proqramları, şeir gecələri, uşaqlar üçün nağıl saatları və master klaslar keçirilib. Oxucular sərgi çərçivəsində yazıçılar İlxan Elatlı, Rövşən Abdullaoğlu, şair Əyyub Türkay, qiraətçi Xəzər Süleymanlı, filosof Mail Yaqub eləcə də digər tanınmışlarla görüş imkanı əldə ediblər. Tanınmış şair və yazıçıların oxucularla görüşü və imza saatları kitab sərgisinə gələnlərdə xoş təəssürat yaradıb. Birinci Lənkəran kitab sərgisi açığı gözləntilərimizi xeyli üstələdi. Sərgiyə maraq çox yaxşıdır, yəni nəşriyyatlar olaraq bizləri qane edir. Bölgələrə kitabla gəlməkdə də məqsədimiz odur ki, bölgədəki oxucularımız kitab onlar üçün əl çatan olsun. Bu qədər nəşriyyatlar bir arada cəm olur və burada olan kitablara da xüsusi endirimlər olur. Daha bir üstünlüyü ondan ibarətdir ki, oxucular öz müəllifləri ilə görüşür. Birinci Lənkəran kitab sərgisində tanınmış fotoqraf Vaqif Cabbarovla görüş keçirilib. Görüş zamanı fotoqraf müxtəlif illərdə çəkdiyi fotorəsimlər barədə iştirakçılara məlumat verib. Foto sənətinin sirləri barədə söhbətlər aparıb. Daha sonra Heydər Əliyev adına Xatirə Parkında fotoqrafın uzun illərdən bəri ölkənin müxtəlif məkanlarında lentə aldığı fotolardan, eləcə də yaşadığı Lənkəranın Şovu kəndindən bəhs edən Şovunun 36 şəkli adlı fotorəsimlərindən ibarət sərgi keçirilib. Sərgi iştirakçılarına fotoqrafın ayrı-ayrı dövrlərdə çəkdiyi şəkillərin tarixi əhəmiyyəti, keçirilən tədbirlər barədə ətraflı məlumatlar verilib. Bu sərgi demək olar ki, Lənkəranın Şovu kəndinin bir tarixidir. Balaca uşaqlar indi artıq ziyalıya çevrilmiş və Respublikamızı nəinki Azərbaycanda dünyanın müxtəlif güşələrində təmsil edir. Bu sərgini təşkil etməkdə də onları istər şovu əhlinə, istərsə də Lənkəran xalqına tanıtmaqdır. Tədbirin adında şovunun 36 şəkili belə qoydu. Çünki fotoplyonka 36 kadrdan ibarət olur və mən 36 kadr seçdim və inandırım ki, sizi bu 36 kadrı bir-birinin ardınca qoyanda sözün həqiqi mənasında bir sənədli film alınır. Fotoda canlılıq vardı, həyat vardı. Qeyd edək ki, kitab sərgisi böyük oxucu kütləsi ilə yadda qalan olub. Lənkəran kitab sərgisi Azərbaycan Nəşriyyatları Assosiasiyası, Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin, Lənkəran Şəhər İcra Hakimiyyətinin və Lənkəran Astara Regional Təhsil İdarəsinin birgə təşkilatçılığı ilə həyata keçirilib. Nurani Əliyeva, Fatih Səfərov, Lənkəran.